Selam kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah severek, beğenerek izleyeceğiniz bir videolar sizlere hoş izlemeler olsun. Bu otaqdayken bunu da sizlere göstereyim. Yoldaşım müəllimler arasında intellektual yarışda birinci yere çıkıp, bu da onun diplomudur. Hediye olarak da belə saat veriblər. Komanda olarak yarışırdılar. Komanda birinci yere çıktığına göre kubuk da kazanıblar.
Yoldaşım evə bir iki şey lazım idi. Onları almağa getmişdi. Cəld indi. Belə çöcüyər çaldırdım biraz. Qovurma bişirəcəm. Çöcüyərlərdən. Birazını da belə ayırdım. Həm salat işimi yeməyə, həm də sabah da bir sücündə dolğa bişirsəm lazım olacaq. Ona görə saxladım. Qalınsa qovurma yiyəcəm indi. Burada da sütlərdir. Südü də alıb gətirib. Sadəcə donublar. Donu açılsın. Sonra bişirəcəm. Burada da xəmir eləmişəm. Hazır olsun. Çörək bişirəcəm. Belə işimiz çoxdur yəni mətbəxdə. Çörəyini doğradım. Yudum. İndi tökəcəm. Soğan qovurmuşam. Onun üzərinə bişirəcəm. Mehdiyə belə bir geyim də aldırdım. Məktəbə geyinməyə, yəni paltarın altından geyinməyə soyuq olur deyə aldırdım ki, paltarın altından geyindirərəm. Bu da belə qalın bir şeydir. Yaxşıdır, yəni isti saxlayacaq. Bu da köynəkdi. Mənəm. Mənəm. Patada. Şabadama. Patadama. Sen burada ne gezdin? Hı? Maç maç ile. Yemeğim pişti. Üzerine yumurtanı da vurdum en sonda. Yumurtayla biz yedik. Yani üzerine yumurta vururam. İle yedik. Uşaqlara döktüm yeməkdən. İndi yadıma düşdü ki, son vəziyyətində yeməyini çəkməmişdim. Mehdinin dərsləri var idi biraz. Onları elətdirdim. Şeiri var idi öyrənməsi. Onu öyrəndi. Yəni Mehdinin dərsi də bitdi. Bütün işlərimiz də bitdi. İndi yatmaq vaxtını gözləyirik. Belə.
Və daha bir videomun da sonuna gəldik. İnşallah bəyəndiniz. Əgər bəyəndinizsə, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Allah'a emanet olun.